2013-cü ildən istismara verilən metanol zavodu Bakı şəhərinin Qaradağ rayonunda yerləşir. Zavod 2016-cı ildən etibarən Sokarın törəmə müəssisəsi olan Sokar Metanol Məhdud Məsuliyyətli Cəmiyyətinin idarəçiliyi altında fasiləsiz və stabil olaraq fəaliyyət göstərir. 2017-ci ilin avqust ayından etibarən zavod artıq Sokarın mülkiyyətinə keçmişdir. Zavod illik 650-700 min ton metanol istehsalı gücünə malikdir. İstehsalat prosesində xam mal olaraq təbii qaz və duzlaşdırılmış su istifadə olunur. 2017-ci ilin planına uyğun zavodun gündəlik tələbatı 1 milyon 500 min kub metr təbii qaz və 4 min ton su təşkil edir. Quraşdırılmış elektrik avadanlıqlarının ümumi gücü 10 megavolt amperdən çoxdur. Metanol zavodunda istehsal olunan metil spirti 99,98%-li saflığı ilə A-klas metanol hesab olunur və bu, dünyada istehsal olunan ən keyfiyyətli metanol məhsullarındandır. Zavodun məhsulu uğurla yerli və beynəlxalq bazarlarda satılır. Alıcıların sayı isə getdikcə artır. Hazır məhsulun 95%-i Türkiyə, Rumıniya, İsrail, Qazaxıstan, Sloveniya, İspaniya, Yunanıstan, Misir, Belçika, İtaliya kimi ölkələrə ixrac olunur. Alıcılar qarşısında götürülmüş öhdəliklərə xüsusi diqqət yetirilir. Belə ki, metanol zavodunun ərazisində 40 min metrik tondan çox hazır məhsulun saxlanılması üçün mövcud olan rezervuar parkı satış müqavilələri üzrə öhdəliklərin təmin edilməsinə imkan verir. Metanol, formaldehid, sirke turşusu, alefinlər və s. üzvi maddələrin istehsalında xam mal olaraq, hazır məhsul kimi isə həlledici və mühərrik yanacağı kimi istifadə olunur. Metanolun keyfiyyəti zavodun tərkibində daxili laboratoriya və müstəqil ekspert şirkətlər tərəfindən mütəmadi olaraq yoxlanılır və beynəlxalq normalara uyğun təsdiqlənir, istehsal olunan məhsulun müvafiq beynəlxalq standartlara cavab verməsi təmin olunur. Zavodda 350 nəfərdən çox Azərbaycan vətəndaşı daimi işlə təmin olunub. İşçilərin orta yaş həddi 36 yaş təşkil edir. Təhlükəsizlik zavodun strateji hədəflərindən birincisidir. Təhlükəsizlik tədbirləri sıfır xəta prinsipi ilə həyata keçirilir. 2017-ci ildən başlayaraq Sokar Metanol Məhdud Məsuliyyətli Cəmiyyət istehsalın təkmilləşdirilməsi məqsədi ilə Azərbaycan Milli Elmlər Akademiyasının Neft-Kimya Prosesləri İnstitutu, Beynəlxalq Ekoenergetika Akademiyası, digər elmi müəssisələr və araşdırma mərkəzləri ilə elmi istehsal əməkdaşlığına başlamışdır. Məhsuldarlığın artırılması və maya dəyərinin endirilməsi zavodun strategiyasının mərkəzindədir. Azərbaycan Respublikası Dövlət Neft Şirkətinin tərkibində metanol zavodu ölkəmizin qaz-kimya sənayesinin flaqmanıdır.